Prostropovich 1927-ci ildə martın 27-sində Bakıda dünyaya gəlib. Missislav musiqi ilə çox erkən yaşlarından məşğul olmağa başlayır. Onun atası əslən palyaqzadeganlarından olan Leopold Prostropovich məşhur violensel ifaçısı idi. Anası isə Sofiya mahir pianoçu olub O ilk təhsilini Moskvada Musurski adına Uşaq Musiqi Məktəbində alır. 16 yaşından Konservatoriyaya qəbul edilən istıslab violensel və dirijorluq sənətinin sirlərini öyrənməyə başlayır. Artıq 1945-ci ildən başlayaraq şöhret və uğur daim istıslab Rastropov içidir. Onun ilk qələbəsi musiqiçilərin 3-cü Ümumi İttifaq müsabiqəsində olur. Beynəlxalq müqavilələr və qastrol səfərləri isə Rastropoviçi Avropada məşhurlaşdırır onun ifasında violenselin bütün repertuarı səslənib. Artıq bəstəkarlar onun üçün xüsusi əsərlər yazırdılar. Onlarla dünya şöhlətli bəstəkar məs onunla işləməyə və əsərlərini onun ifasında eşitdirməyə can atırdılar. Mstislav Rostropovich həm musiqiçi, həm də ictimai xadim kimi bir çox beynəlxalq və dövlət mükafatlarına, adlara, titullara layiqdir. Dünyanın bir çox məşhur ali təhsil ocaqlarının fəxri doktoru seçilib. Diplom və fərmanlarla təltif olunub. Dəfələrlə dünyanın aparıcı ölkələrində irin adam adını qazanıb. Rastropoviçin şöhrətini yurmadan artırdı, lakin o doğma vətənini, Bakını heç vaq unutmurdu və hər zaman hər yerdə öz gözəli şəhər haqqında xoş sözlər deyilib. Bakıda da Rastropoviçi çox sevir və onunla fəxr edirdilər. 2006-cı ildə Bakıda dahi musiqiçi tərəfindən Şestakovici adına beynəlxalq festival açılır. 2007-ci ildə isə artıq Rastropoviç adına festival keçirilir. Bu gün Bakı artıq bu kimi bir çox beynəlxalq səviyyəli festival və yarışlara ev sahibliyidir. Bu həmdə Dahir Astropov üçün adı ilə bağlıdır. Türkan Mahmudova, Lider TV.